bu magistral yol demək olar ki suyun içindədir. Xat fikir verirsiniz, avtomobillər isə zorla hərəkət edirlər. Bütün kanalizasiya lüklarının hamısı qaynamağa başlayır, yəni ki artıq dolub çəkə bilmir. Əməkdaşlarımız Binəqədi rayon ərazisində bugün bir neçə dəqiqəlik yağan yağış nəticəsində rayonda yaranmış problemləri görüntülədi. Belə ki, Binəqədi şosesindən Rəsulzadə qəsəbəsinə qədər olan magistral yolda vəziyyət heç də yaxşı deyil. Su altında qalmış yanacaq doldurma məntəqələri və dayanacaqlar, baxımsız kanalizasiya sistemləri, yolu necə keçəcəklərini fikirləşən vətəndaşlar, dövlət büdcəsindən Azərafta yola ayrılan milyardlar və 2020-ci il. Hörmətli dostlar, hal-hazırda Binəqədi rayon ərazisindəyik. Gördüyünüz kimi 10 dəqiqəlik yağan güclü yağış nəticəsində demək olar ki, Binəqədi ərazisində olan magistral yol demək olar ki, suyun içində qalıbdır. Hətta Zafravkan içinə qədər su gəlib çıxıbdır. Baxın, insanlar gördüyünüz kimi geçişində problemdir. Gördüyünüz kimi yolla biz hərəkət edirik Binəqədi ərazisində. Hal-hazırda bu magistral yol demək olar ki suyun içindədir. Xat fikir verirsiniz, avtomobillər isə zorla hərəkət edirlər. Bütün kanalizasiya lüklarının hamısı qaynamağa başlayır, yəni ki artıq dolub çəkə bilmir. Qeyd edim ki biraz bundan öncə Bakıda, yəni bu ərazidə güclü yağış yağdı. 10 dəqiqə, 12 dəqiqə aralığında güclü bir yağış yağdı. 10 dəqiqədən sonra demək olar ki, Binəqədinin vəziyyəti bu cürdür. İndi biz növbəti dəfə başqa bir ərazilərdə necədir vəziyyət, onu da sizinlə tanış edəcəyik ki, görək Binəqədindən başqa hansı bölgələrdə su səviyyəsi bu cürdür. Demək olar ki, Binəqədinin digər bir ərazisindəyik, 4 yol deyilən əraziyə gəlib artıq çıxmışıq. Burada da vəziyyət daha acınacaqlıdır. Bütün demək olar ki, kanalizasiya sistemlərinin hamısı sıradan çıxıbdır. Hər yer suyun içindədir. Hər yer suyun içindədir. Artıq maşınlar da suyun içindən hərəkət edirlər. Yəni videodan da yəqin ki siz görəcəksiniz, hiss edirsiniz ki burada vəziyyət nə qədər acınacaqlıdır. Demək olar ki maşının belə deyək bu yanacaq tullantısı buraxılan yerə qədər maşınlar suyun içindədir. Baxın fikir verin. Siz hamısını özünüz buradan videodan görürsünüz. Hal-hazırda ki vəziyyət bax budur burada. Bura isə Binəqədinin Rəsulzadə qəsəbəsi deyilən yerdir. Rəsulzadə qəsəbəsində də hal-hazırda ki vəziyyət elə də ürək açan deyil. İndi şəhərin başqa yerlərinə də gedək görək orada vəziyyət necədir.